Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu gün mən sizə evdə səhər yeməyi oladinin hazırlanmasını təqdim edirəm. Yəni mən necə hazırlayıramsa onu təqdim edirəm. Bunun üçün bizə süd, şəkər, duz, soda, sirkə və hazırlayacağımız qab lazımdır. Qabımıza 1 stəkan südümüzü boşaldırıq. Ölçüləri mən videonun altında yazıb qeyd edəcəm. Və bir xörək qaşığı, bir də yarım xörək qaşığı şəkər əlavə edirəm. Bir çimdik duz əlavə edirəm. Və yarım çay qaşığından da az, yəni çox az olmasın, soda əlavə edirəm mən bura. Sodanı sirkədə həll edirəm. Sodanın tamı iyi gəlməsin deyə əvvəlcə sirkədə biraz öldürürəm və südümüzə əlavə edib qarışdırıram. Hamısını qatdıqdan sonra yaxşıca qarışdırırıq. Mən südlə hazırladım, kəsmiklə də hazırlamaq olar, qatıqla da hazırlamaq olar. Evinizdə əlinizin altında nə varsa, hansı varsa, yəni evdə nə varsa onları hazırlamaq olar uşaqlarımız üçün. Və unumuzu əlavə edirəm. Gördüyünüz kimi mən unu qaşıqla, ölçüsüz qaşıqla tökdüm. Yəni, dəqiq mən ölçü bilmirəm, ölçüsüz işləyirəm mən çox vaxt. Yəni, aparana qədər, qatı xəmir alınana qədər un əlavə edirəm mən bura. Az-az qatıram, unu az-az qatıram ki, ölçüsünü itirməyim, yəni çox qatı olmasın. Qatı biskvit xəmiri alınana qədər un əlavə edib, qarışdırıb hazır edirəm və bişirirəm. Hələ ki, biraz durudu, mənə biraz duru gəlir. Azca da un əlavə edəcəm mən bura. Yəni, duru olanda tavada qızaranda çox yayılır, çox nazik olur. Mən çox nazik olmaması üçün biraz qatı, ekrandan da gördüyünüz kimi bu şəkildə qatı bir xəmir hazırladım. Və tavamızı ocağımıza qoyuruq, yağımızı əlavə edirik duru yağımıza, istənilən yağ ola bilər. Duru yağı əlavə etdikdən sonra oladilərimizi bişirməyə başlayıram. Qaşıqla xəmirimizi az-az yağı olan hissələrə tökməyə başlayıram. Artıq oladilərimin bir tərəfi qızarmaq üzrədir, çevirirəm, qızaranları çevirirəm. Əvvəlcə tavaya tökdüklərim qızarır. Həm də şişir, qalınlığını görürsünüz. İçi də bişir. İçindən narahat olmayın, çünki bilirsiniz, tərkibində soda var. Gördüyünüz kimi səliqəli alınır, qırağından, yəni xəmiri qırağından əlavə aşıb daşmır. Bu səbəbdən qatı elədiyim üçün bu cür alındı. Yəni, duru alınsaydı, dağılacaqdı, nazik alınacaqdı. Belə, mənim oladilərim demək olar ki, artıq tam qızarır. Qabıma yığıram. Görürsünüz, hər iki tərəfi qızardı. İnanıram ki, bəyənərsiniz. Abunə olmağı, paylaşmağı unutmayın. Mənə dəstək olmağı unutmayın. Əgər bir istəyiniz varsa, məndən istəyiniz, hazırlamağımı istədiyiniz bir istəyiniz varsa, aşağıda şərhlərdə yazmağı unutmayın. Hər birinizə videonu sona qədər izlədiyiniz üçün
təşəkkür edirəm.